onlarla, belki yüzlerle var ki, şehirleri ne demek ki batsa da el yazmaların üstünde korunup saklanırlar. Bu yüzden zayıf şairler de değiller. Ha? Yani bu ülke şairlerden öyle artırdılar ki eski değiller. Yani söhbet klasik üslubda yazanlardan gibi, gazel canlı yazanlardan gibi. Ama öyle, bu Türk dilli edebiyatta. Ama Fars dilli edebiyatta arkadaşımız deyir ki Nizami deyil. Fars dilli edebiyatta gazel janrının en görkemli maddesi Hafiz'dir. Hafiz Şirazi. Hafiz Şirazi. Yandırır canımı zamanın üzeri yerine, delmeye ta ki yaman gözlerinin bir yerine. Ben size deyim ki, bu Nizami belki de derya yaradır. Biz onu, bizim o tercüme edilir, sabit, düzgün tercüme edilir, sehti tercüme edilir. Ona göre, biz Nizami'nin orijinaldan okuyabilmiriydi. Ona göre Nizami'ye böyle tercüme edilir. Onun filolojinin tercümesi daha güzel. Ben ki, necə çevirdiler bu. Həmin kardeşimizin sözünün kuvveti, dönü özü istedim. Mənim indiksasım şəxşinlastı. Özde diplom işimde Nizami'nin şərq edebiyatının davamçılarıyla bağlı olur. Nizami'ni həqiqətən də orijinaldan oxuyanda, Nizami mənim üçün Azərbaycanın ən böyük alim şairdir. Alim şair. Çünki Füzuli'de poetiklik güclü bizə, Nizami'de elm, onun hər bir misrasında elm var. İsteyir astronomi, bu barədə ən çox xoşuma gələn kitablardan bir rəhmətli Əhməd Ağa Əhmədovundur. Nizami elm şünası kitabı var. Orada Nizami'nin müxtəlif elm sahə, hətta şahmata aid, hətta astronomiya aid. Yəni onun hücum deyirdilərdi o təsirlərdə. Hatta riyaziyata ait. Yani o müxtəlif, yani məişətə, elmə, o kadar bunu gözəl ifadə edir ki, Nizami həqiqətən də alim şair. Təkcə təb olmuyor da, elm də olur. Bəli. Onların üstünlüyü ondadır. Bir de imam olur. Bəli. İndi də qəzəl yazılır utanın. Məsələn, mən də yazıram, digər də yazır, obüsü də yazır. Bəs niyə? Vəzn də eynidir. Utanım, rəməldədir, Füzulinin də hansısa bir qəzəli eyni rəməldədir. Bəs niyə məna yükü fərqlənir? Mən bunu təbnən yox. İmanla əlaqələndirilir. Bir də elmlə. Həm elmləri vardı, həm də imanları var idi. Ona görə o rabitə daha geniş idi, daha şəffaf idi. Ay indi çirklənmiş idi, ruhaniyyətimiz zədələnib. Ona görə biz yəni belə deyək də o səviyyəyə çatacaq şairlər yetişə bilmir. Şərq zəngindir şairləri ilə, qərb zəngindir məsələn Nəsri ilə. Bəlkə də bizdə bu çoxluq olub deyəni ona görə biraz biganəlik olub, amma götürəndə elə yerlər var ki, şairi də çoxdur şərq ölkələrindən. Orada yaxşı xeridarlar da olub, yaxşı sözə qiymət verənlər də olub. Amma indi də var ya, bəlkə də eyni zamanda yaşayır. Həm də indi informasiya o qədər bu oldu ki, informasiyanı əldə eləmək o qədər asandı ki, artıq... Mənimsiyib ortalığa bir şey çıxardmaq çətindir. İnsanlar, bilirsiniz necədir, insan az olanda... Bir var lazımı qidalar yeyə, orqanizma faydası ola. Bir də var ki, nə gəldi yeyə, özünü doydur, amma orqanizma heç bir faydası olma. Bu informasiya belədir. O qədər bu oldu ki, insan özünü informasiya ilə doydurur, amma o informasiyanın ona bir xeyri yox. Öz istəyən sizin sözünün qüvvəti həm bunu ilə bağlıdır, həm də bir ədəbiyyatda bir şey var. Ədəbiyyatda kimlər qalır? Çünki ədəbiyyat belədir ki, zaman keçdir, süzgəcdən keçirilir. Ədəbiyyatda ən çox kimlər qalır? Yeni cığır açanlar. O əsrlər boyu, novator şair, əsrlər boyu o gedilmiş cığırla gedən şairlər kimsə həmişə kölgəsində qalır. Məsələn, bax, bugün biz Nizami deyirik. Nizaminin dövründə neçədən şair olub? Hələ bizim bildiyimiz, yox, Nizaminin öz dövründə. Məsələn, Xaqani Şirvani olub, Mücirətdə Beyləqani, Əbülüllah Gəncəbi, Fələkin Şirvani, yəni o intibah dövrünün şairləri, Məhsəti Gəncəbi, yəni həddən artıq çoxdular, hələ biz məşhurların deyirik. Amma onların içərisində Nizami nəyə görə fərqlənir? Çünki Nizami xəmsə adlı bir yeni bir, belə deyək də, janr yaradıb. Ədəbi məktəb yaradıb. Ədəbi, özündən sonra ədəbi məktəb yaradıb. Nizamidən sonra təkcə Azərbaycan ədəbiyyatında, şərq ədəbiyyatında 80-dən çox xəmsə yaradan şair olur. Məsələn, elə şairlərimiz var ki, biri məsələn Şah Təhmasibin dövründə yaşayıb Əbdübəy Şirazi. Yazığı bugün tanıyan yoxdur, ancaq tarixçilər tanıyır, o da Şah Təhmasibin saray mirzəsi olduğuna görə. O özü 3 xəmsə yaradıb. 3 xəmsə ayrı-ayrı, 15 dənə bədii əsər deməkdir. Amma görürsünüz, ədəbiyyat tarixində bu gün onu bilən yoxdur. Ən məşhurları qalıb. O, məsələn, kimlər qalıb? Əlişir Nəvai nəyə görə qalıb? Əlişir Nəvai etiraf edir də, həm vəzir olub, maddi imkanı geniş olub, öz sağlığında öz əsərlərini dönə-dönə nəfis tərtibatda köçüddürüb xəttatlara. Onun əsərləri bugün dünyanın ən
böyle zengin muzeylerinin en bahalı eksponatlarından sayılır. Muasir dönemde sponsor, sponsor olur. Sponsor olur. Özü öz eserlerini sponsor olur. Böyle geniş yaratırım. Yani Erşin Baba mesela, ama onu hiç de geri kalmayan görürsün, Emir Xosrov Dəhləvi o kadar meşhur değil. Herçen ki onun xəmsəsi hiç de Erşin Navai'den zayıf değil. Yani Füzuli de neye göre? Füzuli'nin bilirik ki hamımız bilirik 3 dilde divan yaradır. Ama Füzuli'nin Farsça divanı ədəbiyyatşünaslar tarafından çok zayıf qiymətləndirilir. Çünkü orada artık o gedilmiş yolla gedir. Özellikle Türkçe divanın dibaçısında da deyilir ki, bu çetinlik var, düşvarı mən asan edeyim. O yani Türkçe qəzəl yaratmak çetin bir sənət idi Füzuli'ye kadar. Füzuli o çetini asan eləyə bildiyinə görə, o qəzəli o səviyyə qaldıra bildiyinə görə, o qəzəl ədəbiyyat tariximizdə bir zirvə kimi qaldı. Vaqif neyə görə qaldı? Vaqif de ona görə qaldı ki, dili sadeleştirdi. Xalq dilində sözlü kuvvet. Bak, o bayaq dediniz, saray məsələsində belə deyilərsə vəzir olmalı. Vaqifdə də bu var, məsələn, müəllim bir vəzifə tutub. Nizaminin özündə də var. İndi bəzən bəziləri... Nizamidə maddi durum bəzi, məsələsi var. Bəzi, onu önəmlidir. Bəziləri deyir ki, saray şairi. İndi saray yoxdur, amma şairi var, nizamı var. Ayrıca nizamiyə sifariş var idi. O xəmsənin ayrı-ayrı, kimlə şahların, o şahın hökmü, ayrı-ayrı şahların belə deyə də sifarişi ilə yanında düzdür. Onun da bir təsiri var. Amma həm də ədəbi məktəb yaratdı. Yəni istedad təkcə istedad yetmir də, istedaddan başqa əlavə nəsə köməkçi qüvvələr də olmalıdır. Məsələn, nizamidə bir nizam çox dərindir. Filoloji tərcümədə daha gözəldir. Deyir ki, insan qocalanda ona görə beli bükülür ki, itmiş cavanlığın yerdə axtarır. Gör fikrə baxır, yəni bu böyük bir poetik ifadədir. Yəni nizamidə çoxdur belə fikir. Bax, üzr istəyirəm, bax, deyir sizə o tərcümə. Mən, biz o vaxtı şeylər, universitetdə oxuyanda nizamidən həm ayrı-ayrı beytlər, həm məsəl üçün təfsirlər xəzinəsindən farsını məcburi əzbərlətdirirdilər bizi. Nizaminin bir beytində ifadə etdiyin bədii cəhətdən çatdırmaq çox çətindir. Mən məsəl üçün, bax, bunu dönə-dönə xoşladığım beytlərindən biri, məsələn, deyir ki, nə hər zən zən bovəd, hər zadə fərzənd, nə hər qol meyvə arət, hər meyqənd. Yəni, adi bir beytində kimisi lazımdır. Dörd dənə ayrı-ayrı fikir deyir ki, nə hər qadın qadınlıq adına layiq olur, nə hər doğulan övlad adına layiq olur, nə hər bitən, nə hər zən zən bovəd, hər zadə, nə deyir, hər açan gül meyvə verir, nə hər bitən qamış şəkər. Görürsünüz, birinci misrada insanlardan misal çəkir, ikinci misrada təbiətdən misal çəkir. Yəni, dörd dənə ayrı-ayrı fikri bir misraya sığdıra bilir. Amma bunu poetik cəhətdən o tərcüməçi yazıq, necə çatdıra bilsin? Ne oluyor, Nizami'nin o fikri itir ve itir, orada bizi ötürmek için bir mesaj itir. Arjinallık, arjinallık itir. Allah sizden razı olsun, çok güzel söyledi. Ne oluyor be? Seyfullah'ın sözünde evliyat var mı? Nizami öyle zirvede. Nizami elbette. Sözsüz zirvede ama gezerle kardeş düz değil. Esas ağla gelen Füzuli. Füzuli. Üz istedim. Avropa edebiyatında deyirsən Röteydi ya kim idiyse o Nizami'ni Şərq şehrinin Allah'ı adlandırır. Nizami həqiqətən, çünki məna yükü baxımından Nizamiye çatan yoxdur. Yenə deyirəm də, Füzulini də tərcümə eləyəndə o poetiklikdir. Bizim öz ana dilimizdə olduğuna görə bizə ləzzət edir. Çünki hər misrasındakı hər bir sözün onun hansısa bir mənayı bizə çatır. Məsələn, Seyid Əzim də həmçinin, çünki ana dilimizdədir ona görə. Amma Nizami bizə, yəni deyirəm, o bizə yad olan, indi saray dili olur da, fars dilində yazdığına görə, bu yerdə bizim cəmiyyətə biraz yəni xarici dil olduğuna görə, bizim üçün o Nizami biraz çətindir, yəni o biraz bizim o məhrəmliyimizi aradan aparır da, belə deyək. Həm də tərcümə elə bil ki, bax, sudur, mayedir, tökülür, bunun formasındadır. İndi biz bunu götürüb Nəlbəkiyə, başqa bir qaba tökəndə onun formasını alacaq. Yəni itdi də orijinallıq, düzdür mü? Əvvəlki forması. Tərcümə də elədir. Yəni şairin ifadəsi kimi ola bilməz. Sətri tərcümə daha effektiv olur. Ona görə yəni o fərqlər. Azərbaycanda çox vaxt Füzuli ilə Nizami sevərləri bir-birinə həmişə mübahisələr edirlər. Çox həmişə, yəni biraz özlərini rəqib kimi aparır mübahisələr. Məncə mübahisəyə əsas yoxdur. Çünki biraz rəftar fərqidir də. Füzuli daha çox hal əhli olub, Füzuli daha çox qəlb şairi olub, sevgi şairi olub. Ancaq Nizami isə daha intellektual, daha hikmət şairi olub. Həm də yəni, onlar fərqli janrlara tərbiyədə əhəmiyyət çoxdur. Eyni mövzuya onlar fərqli yəni tərəflərdən yanaşıblar. Ancaq hər biri həmin yanaşdığı mövzunun çox yəni dərinliklərinə vara biliblər. Sadəcə fərqli yönlərdən yanaşıblar.
barışmamazlıq da yani buradan çünkü insanlar ya humanitar tərəfi gücləşir, gücdə olur ya intellektual dəqiq elmlərə tərəf yönəlirlər. Sözsüz ki balans lazımdır. Həm də ki zövq məsələsidir. Yox, bir də üz istəyirəm, bir də ki onu əsl mübahisə eləmək də əslində bir qədər düz çıxmaz belə alınmaz. Həm ayrı dövrlərdə yaşayıblar. Bir də ki Füzuli özü yəni bilir qeyd edir ki ondan qabaq məsələn tutaq Leyli Məcnun götürəylər. Füzulidən qabaq Leyli Məcnun Nizami yazıb. Özü də Nizami necə yazıb? Nizami indi biz kimlərsə deyə bilər ki, Füzuli daha poetikdir. Nədir? Yenə deyirəm, Füzulinin Leyli Məcnun nəzərə alaq ki, ana dilimizdədir. Bizim orta türkçəmizdədir. Yəni orta əsrlər türkçəmizdədir. Amma Nizamidə o təbii ki, o da fars dilindədir. Həm də Nizaminin üstünlüyü nədir? Həmin mövzunu ədəbiyyata, yazılı ədəbiyyata gətirən ilk şairdir. Nizami Leyli Məcnunu bədii ədəbiyyata gətirir. O vaxta qədər o mövzu yəni ancaq ərəb əfsanələri şəklində dolaşırdı. O yox idi bu mövzu. Nizaminin Leyli Məcnunu ilə Füzulinin Leyli Məcnunu da fərqlidir. Tamam ayrı-ayrı mövzulardır. Bəli. Eşk ərəbcədən eşk sözündən də sarmaşıq. Sarmaşıq nəyə sararsa onu qurudar. Eşk də kimsə sararsa, yəni o mənada. Əslində biz sonrakı şairlər bəsitləşdiriblər. Sevgi ayrı anlayışdır, eşk ayrı anlayışdır. Onlarda o mövzular çox dərindir, çox incədir. Oxuyanda da doğrudan da adamın ruhu dincəlir. Allah sizlərdən razı olsun. Hər gələn qonaqla belə söhbət də olmur, onu da deyir. Yəni, sözdən söz düşür, mən də bir qəzəl deyim. Öz məqaralarımızdan. Mənə bir dəfə baxıb candı gözün qurbanı. Mənə bir dəfə baxıb candı gözün qurbanı. Bir ömür şahid ol olan bu sözün qurbanı. Mən sənin mailinəm, istərəm İsmail olum. Gəl apar kəsməyə, bayramdır özün qurbanı. Darıyırsan qayıdıb tez tökülür zülfün üzə. Darıyırsan qayıdıb tez tökülür zülfün üzə. Xəbərin yoxdur, olub zülfünüzün qurbanı. Yanağımdan bir öpüş umuram əsla, nə şərəf, bu dodaqlar kaş öpüb olsun izin qurbanı. Yox edər sanki həyat səndən uzaqlarda məni. Yox edər sanki həyat səndən uzaqlarda məni. Necə ki, oldu balıqlar dənizin qurbanı. Razıyam, narahat et ruhumu hər yaz səhəri, mən olum tellərinin mehtəkəzin qurbanı. Keç məhəl qoymadın aləmdə, ərəb soyfağıra. Yoxdur bir qurban olan, yoxdur gəzin qurbanı. Yoxdur bir qurban olan, yoxdur gəzin qurbanı. Maşallah. Çox sağ olun. Sağ olun.